milyonçu olmaq çox da çətin deyil, insanlara belə görsənir. Mən 15 yaşımdan işləməyə başlamışam və 40 yaşımda gəlib ona çatmışam. Belə baxanda 25 il eləmişəm bunu da. Siz də əgər 25 il ərzində hər ildə 2-3 min dollar qırağa atıb investisiya etsəz, yəni ki, 25 ildən sonra istənilən adam milyonçu ola bilər. Azərbaycanda nə üçünsə o düşüncə var ki, birdən-birə milyonçu olmalısan, bir il ərzində olmalısan. Yəni, dünyanın heç bir yerində belə bir şey yoxdur. Yəni, kripto milyonerlər gəldi filan, son 2012-ci ildən sonra bütün bu şir edilmiş süni bitcoin məsələsi var. Amma onu qırağa atsaq, öz-özlüyündə bütün milyonçular yavaş-yavaş pul qazanıbdır. Pulun psixologiyası kitabı var, onu hamıya oxumağı məsləhət görürəm. Kitabın başlanğıcı birinci bölməsi xadimənin bir tarixçəsidir. Kişi idi, haranısa yığışdırırdı, səhv etmirəsə məktəb idi, nəsə belə bir şey idi. 65 yaşında vəfat edəndə bilirlər ki, 18 milyon bir məbləğ toplayıbdır. Bunu 2 milyonun öz uşaqlarına veribdir və 6 milyonu yerli hospitala yəni etmişdi o vaxtları və hamı şokda idi, necə olubdur bu. Çox sadə, sadəcə insan yığırdı, onu investisiya edirdi. 70-ci illərin əvvəlindən başlayaraq IT şirkətlərdə investisiya edirdi və növbəti 45 ildə 8 milyon dollarla o dünyaya getdi. Əlbəttə ki, bu hekayəni Azərbaycanlılara danışanda onların ilk reaksiyası odur ki, ağlı yoxdur. 8 milyonu qoyub gedibdi indi də, harasa cavanlığını keyf eləməyib, keyf çəkməyib, gəzərdi dünyanı filan. Kimsə hesab edər ki, bu ekstrem, amma sadəcə mən yığım disiplin olmasının tərəfdarım. İndi siz bu 8 milyonla yox, 2 milyonla da pensiya çıxa bilərsə, 6 milyonu xərcləyə bilərsə, amma ən azından yığmağa başlayın da bütün bunları və bu kiçik balaca addımlarla. Ayda 100 manat, 200 manat qırağa atırsınız, S&P indeksinə yerləşdirirsiniz və onu xərcləmədən faiz üzərinə faiz gələ və 40 ildən sonra siz bir neçə milyonla çıxırsınız. Hər ay 200-300 manat qırağa atmaq bu yoxdur.